Növbəti tədris ilində ənənəvi təhsilə qayıtmağın tərəfdarıyıq. Gündəlik vaksinasiya sayı kifayət qədər yüksəkdir. 80% təhsil alan və təhsil verən vaksinasiyadan keçibsə, yaxud immunitet formalaşıbsa ənənəvi təhsilə qayıtmaq mümkün olar. Bunu təhsil naziri Emin Əmrullayev sualları cavablandırarkən bildirib. 38.185 Bakı Şəhər Təhsil İdarəsi üzrə təhsil işçisindən 24.502 nəfər vaksinasiyadan keçib, 4.620 nəfər yoluxduğuna görə vaksinasiya olunmayıb, 3.400 təxminən insan digər səbəblərdən xəstəlik, hamiləlik və antitellər olduğuna görə vaksinasiya olunmayıb, 3.000-ə yaxın insan həkimdən arayış gətirdiyinə görə vaksinasiya olunmayıb, cəmi vaksinadan imtina edən 38 min insandan 2.500 nəfər imtina edən təhsil işçisi var. Həmin təhsil işçilərini də təbii ki, mən düşünürəm ki, vaksinasiya olunmasının tərəfdarıyıq, amma vaksinasiya məcburi aparılmır və sual olunur ki, vaksinasiya olmayan müəllimlər nə olacaq? Yəni, bu insanların yoluxma və yoluxdurma riski böyükdür. Burada hər bir vətəndaşımız çalışmalıdır ki, özünün sosial məsuliyyətini dərk etsin. Bu il Respublikanın 12 bölgəsində 13 imtahan mərkəzində müəllimlərin işə qəbulu keçiriləcək. Sertifikasiyanın məqsədi kimisə işindən çıxartmaq deyil. Sertifikasiyanın məqsədi insanlara düzgün ölçmək, onların ehtiyaclarını müəyyən etmək, onları daim inkişafda saxlamaqdır. Bu mənada bizim, belə deyək, əsas və təbii ki, sertifikasiyadan birinci il keçməyən müəllimlərə il ərzində ikinci dəfə bu sertifikasiya qiymətləndirilməsi, sertifikatlaşdırma, üzr istəyirəm, qiymətləndirilməsi tətbiq olunur. Sertifikatlaşdırmada bu bir il ərzində müəllimlər bir qədər, yəni proses kifayət qədər belə humanist əsaslarla hazırlanıb və mən əminəm ki, bu il bizə bu mənada bizi irəli apara biləcək. Emin Əmrullayev bildirdi ki, sertifikasiyada yaş həddi nəzərə alınacaq. Nazir həmçinin gələcəkdə direktorların işə qəbulu ilə bağlı prosesdə dəyişikliklər olacağını diqqətə çatdırdı. Rekord sayda insan 2863 namizəd test imtahanı mərhələsində iştirak etdi, 1552 namizəd müsahibə mərhələsində keçib. Ümid edirik ki, yaxın gələcəkdə bu deməli vakant direktor yerlərini doldura biləcəyik. Amma mən nəyi xüsusi vurğulamaq istəyirəm? Son həftələrdə təxminən 24 məktəbdə biz monitorinqlər keçirdik. Monitorinqlər məktəbdə yəni hüquqi sənədləri yox, öyrənmə prosesini ölçməklə bağlı idi. Müəllimin fəaliyyətini idarə edən heyətin fəaliyyətini. Və bizim burada əsas məqsədimiz bundan ibarət idi ki, biz başa düşək ki, məktəblərdə uşaqlar nə qədər öyrənir və necə öyrənir. Təbii ki, yaxşı saydığımız, keyfiyyətli saydığımız məsələlərlə də rastlaşdıq. Bir çox hallarda amma təəssüf ki, məktəblərdə müəllimlərimizin sinifə hazırlıqsız gəlməsi, məktəbdə müəllimlərin dərs prosesinin təşkilində çətinlik çəkməsini də gördük. Emin Əmrullayev qeyd etdi ki, yaxşı nəticə göstərən məktəblərlə yanaşı, keyfiyyəti artırmağa ehtiyacı olan məktəblər də var və onların keyfiyyətinin artırılması istiqamətində işlər aparılır.